Azərbaycanda son 2 gündə koronavirus infeksiyasına yoluxanların sayı 500 ötür. Son sutka ərzində 512 yeni yoluxma faktı qeydə alınıb, 399 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxan şəxslər arasında vəfat edən olmayıb. Son günlərin statistikası göstərir ki, vəziyyət heç də ürək açan deyil. Ötən gün ölkədə koronavirusa yoluxanların sayı 500-ü ötdü. Təəssüf ki, virusa yoluxub dünyasını dəyişənlər də oldu. Mütəxəssislər bildirir ki, rəqəmlərin bu cür artmasına əsas səbəb isti yay günlərində ölkəmizə xarici ölkələrdən turistlərin gəlməsi və vaksinasiya prosesinin bütün dünyada bərabər şəkildə aparılmamasıdır. Bir ölkəyə giriş-çıxışlar çoxdursa, buradakı koronavirus xəstələrinin də istər-istəməz sayının artması tamamən mümkündür. Nə qədər xarici vətəndaş gəlsə də ölkəmizə, buradakı bizim etməmiz gərəkən şey biz özümüz, öz şəxsi gigiyenamızı qorumaq, şəxsi tədbirlərə əməl etmək, bu bizim üçün yetərli bir prosesdir. Bir ölkədə yetəri qədər vaksinasiya olmuşkən, digər ölkədə isə vaksinasiya prosesi yetərli səviyyədə deyil. Ən önəmli qoruyucu silahımız vaksinasiyadır. İnfeksionist hesab edir ki, payıza doğru yoluxmaların sayında ciddi artım ola bilər. Ölkədə maska tələbinin mayın 1-dən ləğv olunmasına baxmayaraq, Səhiyyə Nazirliyi qapalı məkanlarda və ictimai nəqliyyatda insanların sıx olduğu yerlərdə yenidən maska taxılmasını tövsiyə edir. Bəs görəsən, vətəndaşlar tövsiyələrə əməl edirmi? Təmizliyə zədər riayət eləyirik, ancaq maska taxmırıq. Şəxsən indi mən də istəyirəm taxmaq. Bacardığım qədər maskadan istifadə etməyə çalışıram. İnsanların sıx olduğu yerdə, universitetdə də bəzən dərs zamanı maska taxmağa üstünlük verirəm. Çantamda da var, evdə də. Elə hər gündə baxıram, deyirəm, görəsən götürüm cibimə qoyummu? Amma qoymamışam. Amma güman edirəm, əgər doğrudan da bu tendensiyalar belə bu cür davam etsə, əlbəttə vurmalı olacaq. Virusa yoluxanların sayı artsa da təsir qabiliyyəti zəifləyib kimi fikirlərə arxayın olmayın. Çünki virusun kimi hansı şəraitdə yaxalayacağı məlum deyil. Birinin rahat keçirdiyi prosesi digəri daha ağır keçirə bilər. Ağcəl Əsgərli, Ramin Şahbazov, ATV Xəbər.